Arapiyanın növbədən Cənab Prezident seçkiləndən sonra Azərbaycanda sizin vali siyasi vəziyyətinizi dəyərləndirirsiniz? 11 aprel növbədən kənar prezident seçkilərinin sözünü bir qədər seçki oyununu adlandırsaq daha düzgün olar. Bugünə qədər də həmən seçkilərin nəyə görə növbədən kənar keçirilməsi haqqında hakimiyyətdən tutarlı bir cavab yoxdur. Və seçkidən sonra seçkilərə qiymət verə bilmək mandatı olan təşkilatlar seçkilərin saxta keçirildiyini, demokratik standartlara uyğun olmayan bir seçki olduğunu bəyan elədilər və bu nəticəni bəyan edənlər Azərbaycan hökumətinin dəvəti ilə Azərbaycana gələn ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosu, ATƏT-in Parlament Asambleyası, Avropa Şurasının Parlament Asambleyasının birgə rəyi idi. 450 müşahidəsinin, beynəlxalq müşahidəsinin verdiyi rəy idi. Baxmayaraq ki, Azərbaycan hakimiyyəti özü seçki məntəqələrinə 50 mindən çox yerli müşahidəsi yazmışdı və YouTube kanalında baxanda hamıya məlum olur ki, orada olan müşahidəçilərin bir çoxu o müşahidə vəsiqəsində nə yazıldığından, hansı partiyanı, hansı təşkilatı təmsil elədiyindən belə xəbəri yoxdur. Eyni zamanda zəhmət çəkib minə yaxın, xarici ölkələrdən minə yaxın da müxtəlif deputatları dəvət eləmişdilər və bu həqiqəti hamı bilməlidir ki, Azərbaycan xalqının hər bir nümayəndəsi bilməlidir ki, o müşahidəçilərin rəyinin heç bir hüquqi əsası yoxdur və hüquqi əsası olanlar da bu seçkilərin saxta olduğunu, seçkilərin nəticəsinin legitimlik yoxdur sözü olmasa da belə hər halda müşahidə aparılan məntəqələrin 50%-dən çoxunda səslərin sayılması düzgün təşkil olunmamışdır ifadəsi onu göstərir ki, əgər Azərbaycanda olan məntəqə seçki komissiyasının üzvləri beynəlxalq müşahidəçilərin iştirak elədiyi məntəqələrdə belə saxtakarlıqlara yol veriblərsə, indi digər məntəqələrdə nə olduğunu artıq Molla Nəsrəddin demişkən, siz özünüz təsəvvür edin. Və son təyinatlar da bir daha təsdiq elədi ki, Azərbaycanda növbədən kənar seçkilərin keçirilməsinin heç bir əsası yox imiş. Çünki kənarda qalan nazirlər əvvəla nə olar söz demək, etiraz eləmək haqqına malik olan insanlar idi. Nə də indi təyin olunan baş nazir hələ ki Azərbaycanda hər hansı bir fəaliyyəti ilə diqqət çəkən bir adam deyil. Yeganə diqqət çəkən məqamı o adamda olub ki, Azərbaycanda baş verən hadisələrin günahkarını qərb dövlətlərində görüb. Hər hansı Azərbaycanda hadisə baş verirsə, Azərbaycan hökumətini narazı sana hadisə baş verirsə, bunun qərb ölkələri tərəfindən həyata keçirildiyini söyləyən bir adamı indi gətirib baş nazir təyin ediblər və həmən baş nazirin elə ilk çıxışında belə o adamın bir etirafı vardı ki, mən bu işi bacarmıram, bu işdə yeni adamam. Heç olmasa baş nazir təyin olunan adamı öyrətməli idilər ki, orada çıxış eləyəndə bir 5 dəqiqə xalqı inandırsın ki, bu gəlib hansısa bir islahatlar aparacaq. Bu bir daha təsdiq elədi ki, Azərbaycanda bəlkə də Azərbaycan iqtidarında olan insanların içərisində baş nazir vəzifəsinə bundan yararsız adam ola bilməzdi. Onu da baş nazir təyin elədilər və digər təyinatlar haqqında da xüsusi bir şərh verməyə ehtiyac görmürəm. Çünki Azərbaycanda hakimiyyət bir nəfərin əlindədir. Hətta bir ailənin əlindədir. Sözündə də bir həqiqət varsa da 100% elə deyil. Bir nəfərin əlindədir. Hələ bir çox nazir yerləri boş qalıb.
bir çox vəzifə yerləri boş qalıb, islahat aparan və növbədən kənar seçkiləri təyin edən şəxs təbii ki, öz komandasını da formalaşdırmalı idi bu dövr ərzində, amma bu hadisələr ona göstərir ki, komanda da hələ formalaşmayıb və 100% müti adamları seçməyə meyil edirlər və həmin adamları axtarırlar. Bu hakimiyyətdən hər hansı bir siyasi və iqtisadi islahatlar aparılması haqqında bəzi insanlarda olan bir ümidlər də sona çatdı, sona yetdi və bu hakimiyyətin bundan sonra nə qədər davam edə biləcəyi isə sual altındadır. Və mən hesab edirəm ki, bu hakimiyyətlə, bu cür idarə etməklə və xalqı bu cür saymamazlıqla çox da irəliyə gitmək mümkün deyil. Qulağa bə, biz necə fikirlər var ki, o fikirlərdən biri də budur ki, Azərbaycan hökuməti yenidən parlament seçkiləri keçirə bilər. Belə bir ehtimal varmı və məhkəmə islahatları sayəsində hansı bir işlər görülə bilərmi? Gözləntilər. Mən ümumiyyətlə bir qədər bu məsələdə mən həyatda optimist adamam, amma bu Azərbaycan hakimiyyəti haqqında heç bir optimist söyləyə bilmirəm. Ona görə ki, hər dəfə Azərbaycan xalqının, Azərbaycan insanının müəyyən bir qisminin bir gözləntisi olur və hər dəfə də bu həmin gözləntilərin puça verirlər. Necə ki, Azərbaycan insanında artıq seçki yolu ilə hakimiyyətin dəyişməsinə olan inam məsələsi yoxdur. Ümumiyyətlə, Azərbaycan insanının seçkiyə inamı yoxdur və son seçkilərdə ölkə əhalisinin seçkiyə münasibəti və seçki məntəqələrinə getməməsi bir daha bunu təsdiqlədi. Yenə də hər hansı bir gediş ola bilər. Yəni, növbədən kənar parlament seçkiləri də təyin edə bilərlər, amma bunlar məhkəmə islahatları aparmaq kimi bir məsələnin qarşılarına qoyub və onu həll edəcəklərinə inamım yoxdur. Çünki son aylarda biz şahid olmuşuq ki, hətta siyasi dustaqların, siyasi məhbusların məhkəmə işində iştirak edən vəkillərin əksəriyyəti artıq vəkillikdən uzaqlaşıb. Çünki bu hakimiyyətə müstəqil fikir söyləyən, haqqın yanında dura bilən vəkillər də lazım deyil. Ona görə də məhz vəkillik institutunu bu cür şəkildə təmizləyirlər. Və bundan əvvəl deyək ki, məhkəmələrdə nümayəndələrin iştirakı vardı, həmin nümayəndələrin iştirakını sədd qoydular, onu aradan qaldırdılar. Vəkillər kollegiyasına daxil olmaq üçün imtahan verib yüksək bal toplayan və müstəqil fikirlə olan insanların adi yoxlama zamanı artıq ora buraxılmaması faktları var. Yəni, məhkəmə islahatı aparanda kimdən aparacaqlar? Bir hakimi buradan çıxarıb digərlərə qoymaqla o hakimin nə isə dəyişirmi? Həmin hakimə də eyni tapşırıqları verirlər və biz dəfələrlə şahidi olmuşuq ki, hakimlər bizə etiraf ediblər ki, tapşırıqdır və biz bu tapşırığı yerinə yetməyə məcburuq, evdə balalarımız var və ilaxır və ilaxır. Yəni, islahat məsələsi məncə bu hakimiyyət üçündür. İslahat sözü bu hakimiyyəti qıcıqlandırır. Cüda abi, Ermənistan paytaxtı İrəvanda bir neçə gündə mitinqlər davam edir. Bugün hərbiçilər və keşiklər də qoşurlar mitinqə. Ermənistanda nə baş verir, bunun Qafqaza təsirləri bu barədə səhəmək? Ümumiyyətlə, Ermənistanda baş verən hadisələr onu göstərir ki, insanlar avtoritar Sarkisyan rejiminə qarşı etiraz edə bilirlər. Və Sarkisyanın baş nazir olmasını istəməyən qüvvələr çoxdur. Bunun nə dərəcədə Azərbaycana və yaxud da ki, digər ölkələrə təsiri ola biləcəyi bu gün hələ araşdırılma mövzusudur. Amma ümumiyyətlə, Cənubi Qafqazda hər hansı bir demokratik dəyişikliklər baş verərsə,
bu, Cənubi Qafqazdakı bütün ölkələrə təsir edər. Və mən də çox istərdim ki, oradakı hadisələr demokratik bir cəmiyyətin yaranması istiqamətində getsin. Çünki əgər Ermənistanda demokratik bir cəmiyyət yaranarsa, onda onların Dağlıq Qarabağ məsələsində də daha obyektiv bir mövqe ortaya qoyacağına qoyacağı güman olunur. Və eyni zamanda Gürcüstanda yaranan demokratik abu-hava Ermənistanda da olarsa, onun Cənubi Qafqazda olan Azərbaycana da və onun sərhədlərinə də təsiri ola bilər. Çox təşəkkür edirəm, sualarımıza cavab verdiniz, minnətdarıq. Sizə sağ olun.